Merkezi Amerika ölkəsi olan Panama'da koronavirusa ilk yoluxma faktı qeydə alınıb. Report xəbər verir ki, bunu ölkənin prezidenti Laurentino Cortizo Twitter səhifəsində yazır. Məlumata görə yoluxan şəxs Panamalı qadındır. O daha öncə İspaniyanın paytaxtı Madrid'e səfər edib. Qeyd edək ki, İspaniya koronavirusun ən çox yayıldığı 6-cı ölkədir. Orada virus daşıyıcıların sayı 1200 nəfərdən çoxdur. Ölənlərin sayı isə 30-a çatıb. Xatırladaq ki, koronavirus infeksiyası ötən ilin dekabrında Çinin Wuhan şəhərində yayılmağa başlayıb. Hazırda epidemiya 115 ölkədə qeydə alınıb. Dünyada koronavirus infeksiyasına indiyə dək yoluxanların sayı 114.458'e çatıb. Bunların 64 bin nəfəri sağalıb, 4.027 nəfəri isə ölüb. Ümumdünya Səhiyyə Təşkilatı fevralın 11-də infeksiyanın adını koronavirus 19 qoyub.